Salam əziz dostlar, mənim adım İlhamdır. Mən Business Center Inject şirkətinin nümayəndəsiyəm. Bizim baş ofis Ukraynanın birinci paytaxtı və tələbələr şəhəri olan Xarkov şəhərində yerləşir. İndi isə şirkətimizin iş rejiminlə sizi yaxından tanış etmək istəyirəm. Business Center Inject şirkəti xarici tələbələrə yüksək ali təhsil almağa kömək edən mütəxəssislər qrupudur. Şirkətin nüfuzlu olmağın bir çox səbəbləri var. Əsas səbəblərdən biri də Ukraynanın təhsil nazirliyinə olan müqabiləsidir. Bizimlə çalışarkən tələbələr onlayn və ya ofisdə konsultasiya ala bilərlər. Şirkətimizin sayəsində 33 ölkədən 10 mindən çox tələbə uğurla məzun olduq və beynəlxalq diplomlara sahib oldular. İndi isə sizi müxtəlif xarici ölkələrdən olan tələbələrlə çalışan menecer və kurator heyəti ilə tanış etmək istəyirəm. Burada onların bütün sənədləri hazırlanır. Bizim əsas məqsədimiz tələbələrə təhsil aldıqları müddətdə tam dəstək olmaqdır. Добрый. Я приветствую наших представителей офиса Азербайджана. Как ваши дела? Спасибо, как у вас? Все отлично. Присаживайся. Həm də burada istəyən hər bir tələbə və ya valideyn şirkətimizin rəhbərliyi ilə görüşüb hər bir məsələni müzakirə edə bilərlər. Biz sizə tam zamanətli və sərfəli təhsil almağa imkan yaradırıq. Əziz dostlar, biz sizi Bakıdakı nümayəndəliyimizdə gözləyirik.